Bu qidaları qətiyyən yeməyin. Ömrü qısaldırmış. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Düzgün və balanslı qidalanma insan sağlamlığının başlıca meyarlarından biridir. Orqanizm funksiyanın normal yerinə yetirməsi üçün lazım olan enerjini zəruri mikro və makro elementlərlə zəngin qidalar vasitəsilə almalıdır. Keyfiyyətli qidalanma orqanizmin normal böyümü və inkişafını eləcə də xəstəliklərdən və ətraf mühitin digər xoşa gəlməz amillərindən qorunmasını təmin edir. Həmçinin bu amil genofondun qorunması baxımından mühüm əhəmiyyətə malikdir. Tədqiqatlara əsasən insan orqanizmi qida məhsullarının tərkibində mövcud olan və mikronutrientlər kimi tanınan əvəz olunmaz qida maddələrini sintez etmək xüsusiyyətinə malik deyil. Son zamanlar isə ekoloji mühitin çirklənməsi qida məhsullarının tərkibinin və keyfiyyətinin aşağı düşməsinə səbəb olub. Buna görə də müasir dövrdə insanların mikronutrientlərə tələbatı daha çoxdur. Orqanizm bu maddələri ehtiyat şəklində toplaya bilmədiyi üçün onlar qida ilə mütəmadi olaraq qəbul edilməlidir. Marketlərdə satılan, hər gün süfrəyə qoyulan, hətta səhər yeməyinizdə istehlak etdiyiniz qidaların bir çoxu sağlamlığınıza zərər vurur və ömrü qısaldır. O qədər zərərli qidalar var ki, onların hamısını bir yazıya sıxışdırmaq mümkün deyil. 1. Margarin. Margarin ən təhlükəli yağlardan və əsla yeməməli olduğunuz məhsullardan biridir. Tərkibində çoxlu müxtəlif yağlar olan margarinlərin bərk olması üçün onlara karbon da əlavə edilir. Bu maddələr sağlamlığımıza ciddi ziyan vurur və ürək xəstəliklərinə, xərçəng kimi ciddi xəstəliklərə səbəb olur. 2. Sosis və kalbasalar. Supermarketlərin rəflərini bəzəyən sosis və kalbasalar adi ət məhsulu kimi görünsə də, əslində sağlamlığa zərərli əlavələr olan emal olunmuş ətlərdir. Bunların normal ətlə heç bir əlaqəsi yoxdur. Bu məhsulların istehsalında istifadə edilən əlavələrin mədə xərçəngi və ürək xəstəlikləri ilə birbaşa əlaqəsi var. Bəzi araşdırmalar göstərir ki, gündə cəmi 40 qram salam və kalbasa istehlak edənlərdə diabet riski 42% artar. Həm də uşaqlıq leykemiyası ilə əlaqəli olduğu düşünülən qidalardan biridir. 3. Bulyon külçələri. Həm reklamlarında, həm də qablaşdırmalarında bunların bulyon kimi təqdim edildiyini görürük. Lakin bu məhsullar əlavələr qatılaraq istehsal olunur. Yəni, bulyon külçəsini yeməyə qatdığınız zaman ağzınıza gələn dad əsl ət dadı deyil. Bu məhsullarda istifadə edilən monosodium glutamat çox təhlükəli bir maddədir və beyin zədələnməsinə səbəb ola bilər. Monosodium glutamat təkcə bulyonlarda deyil, hamburger köftələrində də ola bilər. 4. Kartof firi və çipslər. Kartof qızartmasını kim sevməz? Amma onu bitki yağında qızartdıqda kartof kanserogenə çevrilir. Bu səbəbdən hər cür qızardılmış yeməklərdən uzaq durmaq tövsiyə edilir. Çipslərin tərkibində isə əlavələrdən istifadə olunur. Hər yerdə satılan və xüsusilə uşaqlar tərəfindən sevilən çipsləri mütləq həyatınızdan silməli və uşaqlarınızdan uzaq tutmalısınız. Çünki bu məhsulları yeyəndə immun sisteminiz alt-üst olur və nəticədə çox tez-tez xəstələnə bilərsiniz. Erkən yaşda ürək xəstəliyi xərçəngə tutulma riskiniz artar. Bundan əlavə, çipslərin bir hissəsi işlənmiş karbohidratlardan ibarətdir. Bu da özlüyündə diabet riskini artıran mühüm amildir. 5. Qazlı sular. Dünyada ən çox istehlak edilən içki olan Coca-Cola təəssüf ki, çox yüksək miqdarda şəkər ehtiva edir. Tərkibində daha az şəkər olanlarda isə dadlandırıcılar, rəngləndiricilər istifadə olunur. Bunlar metabolik sindrom və diabet riskini artırar. Bundan əlavə, bu cür içkilərin tərkibində kafein ola bilər. Gündə yalnız bir Coca-Cola qəbul etmək belə infarkt riskini 1,4 dəfə artıra bilər. Digər qazlı və buzlu sularda da eyni problem var. 6. Meyvə şirələri. Üzərində meyvə şəkilləri ilə rəngarəng qablaşdırılan bu məhsulları aldanmayın. Çünki bunlar meyvə şirələri deyil. Bunların çoxunda ciddi ağır metallar var. Məhsulların etiketlərini oxuduqda onların əksəriyyətinin qlikoza və ya fruktoza siropu əlavə edilmiş meyvə nektarı olduğunu görə bilərsiniz. Uşaqlar üçün hər gün bir meyvə şirəsi istehlak etmək nəinki diqqət çatışmazlığında səbəb ola bilər, həm də onların idrak funksiyalarını poza bilər. Vitaminləri az, şəkəri yüksək olan bu içkilərdən mütləq uzaq durmalısınız. 7. 3-ü birində qəhvə.
Hazırlanması asan olduğu üçün üstünlük verilən üçü birində qəhvələr də təhlükəli məhsullar siyasında yer alan məhsullardandır. Tərkibində süt, şəkər və qəhvə olduğu düşünülür. Ancaq tərkibində süt deyil, doymuş yağlar var. Bundan əlavə, paketlərin tərkibində qaşınma əleyhinə vasitələrdən tutmuş rəqləndiricilərə qədər bir çox maddə var. Bu növ qəhvə əvəzinə tamamilə adi filtrli qəhvə və ya türk qəhvəsi içə bilərsiniz. 8. Hazır pizzalar. Hər kəs pizzanı sevir, amma hazır pizzalarda qaçılması lazım olan qidalar sırasındadır. Rafinə un və işlənmiş ətdən istifadə edilən bu pizzalar həm də sağlamlığın düşmənidir. 9. Hazır şorbalar. Hazır şorbaların tərkibində çoxlu əlavələr də var. Bu şorbalar mətbəxtdə işinizi asanlaşdırsa da, həyatınızı oğurladığı bir həqiqətdir. Dəyərli izləyicilər, unutmayaq ki, düzgün və balanslı qidalanma insan sağlamlığının başlıca meyarlarından biridir. Orqanizm funksiyanı normal yerinə yetirməsi üçün lazım olan enerjini zəruri mikro və makro elementlərlə zəngin qidalar vasitəsilə almalıdır. Dəyərli izləyicilər, göyü yeri xəlq edən Allah bizlərin qarşısına saysız-hesabsız nemətlər sərmiş, özümüzə də şüur və ağıl vermişdir. Bu gözəl nemətlərdən düzgün istifadə etmək hər birimizin borcudur. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək, Allah amanında.